Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Ağstafa rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbiri nəticəsində qabaqçadan əlbir olub özlərini jurnalist kimi təqdim edərək, Ağstafa sakinindən hədə-qorxu ilə pul tələb etməkdə şübhəli bilinən rayon sakinləri Fazil Quliyev və Vüsal Zeynalov saxlanılıb. Onların ətrafında aparılan istintaq əməliyyat tədbirləri nəticəsində məlum olub ki, özünü LTV 7 internet televiziyasının əməkdaşı kimi təqdim edən Fazil Quliyev, həm yerlisi Vüsal Zeynalovla birlikdə zərər çəkən şəxsdən şəxsi informasiyanın ictimailəşdirilməməsi müqabilində 500 manat pul tələb ediblər. Hətta mən vasitəçilik elədim ki, bu iş, bu video yayılmasın. Əgər videolar məndə deyil, çünki çəkən şəxs mənim telefon mənim deyil, onun telefonu olduğuna görə dedim ki, yaxşı olar ki, Fazil müəllimin özündən danışın, Fazil müəllim bu işi yoluna qoysun. Davam etdirilən araşdırmalar nəticəsində Vüsal Zeynalova məxsus fərdi yaşayış evinə baxış keçirilən zaman oradan 5 müxtəlif ölçüdə ov bıçağı və müxtəlif dini təriqətləri təbliğ edən qanunla qadağan edilən dini ədəbiyyat aşkar edilərək götürülüb. Şübhəli şəxslər maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil veriliblər. Hazırda həmin şəxslər maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Bu şəxsin əməllərindən zərər çəkən digər vətəndaşlar varsa da Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, Ağstafa rayon polis şöbəsinə və yaxud da ərazi üzrə polis orqanlarına müraciət edə bilərlər.